Kəndin videolarına qıraqda yaşayan soydaşlarımız gelib absurd deyil, absurdat edirlər ki, halal çəkib oradan kəndi. Və
Bir də hər kənd var, bir də bizim kənddən başqa. Ona görə dolar da mən çəkib qoyuram da. Bir də qoymaq gərək yəşəsək. Ha. Ondan da telefonda şey yoxdur, Bu şey qeydiyyatın varsa tutuyor, koya bilərsin. Wi-Fi açtırmamışsan Wi-Fi işləyir. Sanki bağlanmışdı, 10 gün idi bağlıyım. 9 manatı verəsən səhvələ, hər ay açır. Yağışlı olab, iri-iri yağır ha. Əldə nə qədər saxlıysan, saxlay, əsir telefonu. Thank you.